Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Sonuncu dəfə YouTube-da hidrosfer bölməsini paylaşdıq. Bu gün isə xəritə üzərində hidrosferin əsas tərkibi hissələri, yəni dənizlər, körfəzlər və boğazları öyrənəcəyik. İlk öncə bunları iki hissəyə böləcəyik. Şimal Amerika və Avrasiya materikinin sahilində yerləşən dənizlər, boğazlar, körfəzlər və digər quru materiklərinin sahilində yerləşənlər Bu gün bu videoda Avrasiya və Şimal Amerika ətrafında olanlarla tanış olacağıq. İlk öncə Avropa sahillərinə tanış olaq. Cəbəl Tariq boğazından başlayaq. Afrika ilə Piriney yarımadası, yəni Avropa qitəsini ayırır. Cəbəl Tariq boğazı. Bu hissədə Lyon körfəzi vardır. Lyon körfəzindən şərq hissədə burada Liguriya dənizi Koristika və Sardiniya adaları arasında Bonifacio boğazı, Siciliya ilə Afrika arasında Tunis boğazı, Siciliya ilə İtaliya arasında Messina boğazı yerləşir. Bu hissədə Tirren dənizi, bu hissədə İon, bu hissədə isə Adriyatik dənizləri yerləşir. Bu hissədə Sidra körfəzi, bu hissədə İskəndərün körfəzi, burada Egey dənizi Tartanlar boğazı, Mermərə dəniz, Bosfor boğazı və Qara dəniz. Qara dənizin daxilində yerləşən Kerç boğazı vasitəsilə Azov dənizindən belə deyək, birləşir. Sonra keçirik burdan, Süveyş kanalı vasitəsilə düşürük Qırmızı dənizə. Qırmızı dənizdən Bab el-Məndə boğazı vasitəsilə keçirik Əden körfəzinə. Əden körfəzindən çıxırıq, bu hissə Ərəbistan dənizi. Oman körfəzi hörümüz boğazı və İran körfəzinə daxil olurum. Bu hissədə Şrilanka ilə Hindistan yarımadası arasında Pot Boğazı yerləşir. Benqal körfəzi, Andaman dənizi, Sumatra və Malaziya, yəni Malakka yarımadası arasında Malakka boğazı yerləşir. Java adası ilə Sumatra arasında Zon boğazı. Kalimantan adası ilə Bu hissədə Sumatra adası arasında Karimata boğazı yerləşir. Sonra Siam körfəzi. Bu hissədə Cənubi Çin dənizi. Bu hissədə Sulawesi, Sulawesi-dən şimalda Sulu dənizi, Filippin dənizi. Sonra Filippin adaları ilə Tayvan aras arasında burada Başi boğazı yerləşir. Bu hissədə Tonkin və ya Bakbo boğazı əgər öz istəmim körfəzi yerləşir. Şimalı qalxırıq. Şərqə çıxın. Sarı dəniz Koreya və Yaponiya adaları arasında Korya boğazı yerləşir. Bu hissə Yapon dənizi. Honshu adası ilə Hokkaido arasında Sanqar boğazı yerləşir və ya Suqaru boğazı adlanır. Hokkaido ilə Sakhalin adası arasında Lapereuz boğazı, Sakhalinlə materik arasında isə Tatar boğazı yerləşir. Kuril adaları ilə Hokkaido arasında isə Kunaşir boğazı yerləşir. Amma xəritədə təəssüflər olsun ki, qeyd olunmayıb. Okhot dənizi, Şelikhov boğazı, qısa da Anadır körfəzi, Skot yarımadasının cənub hissəsində Bering boğazı Avrasiya ilə Şimal Amerikanı ayırır. Sonra Skot dənizinə gəlirik. Vrangel adası ilə materiki ayıran Long boğazı, Şərqi Tsin Laptev dənizi. Sonra gəlirik Qara dəniz. Bu hissədə Khatanga körfəzi və ya da Khatanga qubası. Bu hissədə Ob qubası. Qara dəniz dedik. Yeni torpaqla materika ayırır. Kara darvozalar boğazı. Ağ dəniz, Barents dənizi, Norvest dənizi. Norvest dənizindən Skageira, Kattegat boğazı vasitəsilə Baltik dənizinə daxil oluruq. Bu hissədə Ligat körfəzi, bu hissədə Finchur körfəzi. Bu hissədə isə Botnik körfəzi yerləşir. Bu hissədə London Şimaldəniz, Padekali boğazı, Lammaş boğazı, Bristol körfəzi, bu hissədə İrlandiya dənizi, Biscay körfəzi və yenidən gəldik Cəbəl Tariqə çatdıq. Dəyərli izləyicilər, indi isə gəlirik Şimali Amerikanın körfəz, boğaz və dənizlərinə. Bu hissədən başlayıb Meksika körfəzi, Meksika körfəzinin cənub hissəsində Kompensa körfəzi. Kuba adası ilə Yukatan yarımadası arasında Yukatan boğazı, Floridinin Kuba arasında Florida boğazı yerləşir. Bu hissədə Karib dənizi. Sonra qalxır yuxarı. Bu hissələrdən Men və Fundi körfəzi yerləşir. Bu hissədə Müqəddəs Lavrenti körfəzi. Yuxarı qalxırıq, Umqava körfəzi 2021-ci il miqabul imtahanında testlərin variantlarından birində bu var idi. Baffin torpağı ilə Madre Labrador yarımadasası arasında Hudson boğazı var. Hudson körfəzi, Hudson körfəzinin cənubunda James körfəzi. Grenlandiya ilə Baffin torpağı arasında Davis boğazı, Baffin dənizi. İsmir adası ilə Grenlandiya arasında Smit boğazı yerləşir. Baffin torpağı ilə Devon adasında Lankasif boğazı, Butya körfəzi, Butya yarımadasının şimal hissəsində Butya. Sonra Cadril, Banks adasına materik arasında Amundsen körfəzi. Bu hissədə Beaufort dənizi. Parry arxipelagı ilə Viktoriya adası Banks adası arasında McClure boğazı yerləşir. Onlar Şərq hissədə isə Bay Count Melville boğazı bu hissəni əhatə eləyir. Sonra şimal qərb hissədə Skottanizi, Bering boğazı Şimal Amerikayla Avrasiyanı ayırır. Bu hissədə Bristol körfəzi. Dizstol körfəzi həm Avropada var. Böyük Britaniyanın qərb hissəsində bu hissədə Bristol körfəzi həmçində South đốcanda Biri Atlantik okeanına aidddir, digər isə Sakit okeana. Baxın, biri stolçörfəzi. Bu hissədə isə Alyaska çörfəzi yerləşir. Alyaskadan düşürük cənuba, bu hissədə də Kaliforniya çörfəzi yerləşir. Şimali Amerika və Avrasiyan əsas subyektləri bunlar idi. Diqqətinizə görə təşəkkür edirəm.